duam olsaydı, hamımız dua eləməliyik. Baba, elə bir mövzudur. Yəni, elə bir mövzu seçməmişəm ki, yalnız namaz qılanlar üçün bu mövzunu danışam. Namaz qılanlar, qılmayanlar hamımıza aiddir. Dua eləməliyik, duadan məhrum qalmamalıyıq. Dua yəni Allahla danışmaq, dua yəni Allahla münacat eləmək, Allaha sözü demək. Gözəl bir ibadətdir. Hamımızın vəzifəsidir. Amma dua edən insanın halı necə olmalıdır? Mən bu haqda söhbət edirdim sizə. Yəni dua edən insan hansı şərtlər o insanda olmalıdır? Və bizim bugün necən dualarımızın qəbul olmamasının səbəbi bu şərtlərə əməl eləməməkdir. Biz bəzi vaxt bu şərtlərdən kənar düşmüşük, dualarımız qəbul olmur. Və keçən söhbətimiz bu idi ki, dua eləyənin birinci vəziyyəti budur, birinci halı budur, birinci vəzifəsi budur. Nə ki istəyir, nə istəyirsən özün bilərsən. İstər mənəvi, istər maddi. İnan ki, Allah onu sənə vermək qüdrətinə malikdir. Bir cümlə. Allah sənə sən istədiyi verə bilər. O sonsuz qüdrətin malikidir. Bu mənim halım. Bu birinci şərt. Amma bunu inan kifayətlənməməliyik. Mən ki dərk eləmişəm, Allah mənim istəyimi verə bilər. O qüdrətə malikdir. Bu bir. İkinci nə deyirəm, onu da qoy onun yanına. O da budur ki, başa düş ki, Allah xəsis deyil. Verər. İki şərt. Bir, başa düş ki, istəyimi vermək qüdrətinə malikdir. İki şərt. İkinci şərt. Və xəsis deyil, verəcək. Buna da inan. Biz, keçən dəfə mən belə dedim sənə, mənim çətinliyim var, müşkülüm var, pula ehtiyacım var. Dedim, hansı qapını döyəcəm? O qapını geyib döyəcəm ki, onun imkanı var. Düzdür. Amma bu kifayət eləyir, bugün dəyişdim mövzunu. Elə bilərsiniz, keçən dəfə səhv danışmışam, keçən dəfə səhv danışmamışam. Asla pillə-pillə danışıram sizinlə. Hamısını bir yerə yığıb danışamadık ki. İçinci şərt nədir? Düzdür, imkanı var. Sən inanmalısan ki, bu imkanını xəsis deyil, verəcək mənə. Bak, bir nəfər var, imkanlıdır. Pulu da çoxdur. Amma bilirsən ki, bunun qapısını döyməyin mənası yoxdur. Geçsən bunun qapısını döysün, desən mənə kömək elə, deməmiş qayıdır, bizə işlər getmir, vəziyyət pisdir, çətinləşib, axır günlər qalmışıq, niyəyik. Bu tərəfdən pullar da belə oldu, o bilirsən belə danışacaq. Onu getməyəcəksən ki, onun qapısına, niyə gelirsən ki, onun qapısına? Varıdır, amma getməyəcəksən. Çünki xəsisdir. Qadirdir, amma xəsisdir. Sənin imkanlarını, sənin ehtiyaclarını ödəyənin iki xüsusiyyəti olmalıdır. Bir, qadirdir, iki xəsisdir. Dünənki çıxışlarımda, yəni dünən yox sıraki çıxışımda mən belə dedim, sən Allah qadirdir, bir. Bugünə deyirəm, Allah xəsis deyil ki. Yəni, xəsis kimə deyirlər? Xəsis o insana deyirlər. Xəsis ona deyirlər ki, əlində var, İmkanı var. Əlində olan da ehtiyacı yoxda mı vermir? Xəsis budur. Varımdır. Ehtiyacım da yoxdur buna. Onu vermirəm sənə. Buna deyirlər xəsis. Bu ilahi tərif. İki şey lazımdır. Var və ehtiyacı olmaya vermir. Amma biz insanların baxışı nədir? Biz xəsis kimə deyirik bəzi vaxtlar, indi biz istisnalarımız öz yerində ya. İnsanların fikrində xəsis odur ki, var vermir. İlahi məntiq budur. A, B. A budur, varıdır. B nədir? Özünün də imkanı, ehtiyacı yoxdur ona, amma vermir. Bizim baxışımız biraz bəlkə fərqlidir. Var, vermirsə xəsisdir. Bizim belə baxırıq, çoxlara insanları dindirsən belə baxır. Ona görə problemlər buradan başlayır. İnsanların baxışı fərqlidir, yəni baxış deyişilməsən, inanın ki, məsələlər həll olub getməyəcək, insanlarda o fikirlər formalaşmasa, düzgün baxmasa həyata, düzgün sezməsə həyatı, bunlar problemlər həmişə olacaq, biz həmişə bir-birimizlə, bax, belə insanlar bir-birindən görsən, kinli olacaq, kidurətli olacaq, insanların baxışı başqa cürdür, inanın mənim sözüm. Gözləndi bir başqa cürdür. O belə baxır ki, mən, məsələn, mən özümün ehtiyacı o da verirəm, niyə qarşı tərəf vermir? Mən özümün varımdır, qapımı döyürlər, hə? Ehtiyacım da var, götürürəm, verirəm. İndi mənim gözləntim budur ki, kimisə qapısını döydüm, o da gələk belə olsun, onun da ehtiyacı ola-ola mənə verməlidir.
Vermirsə demək xəsisdir. Biz insanları bəzi vaxtlar öz həyatımızla baxırıq. O mən aspektindən də, yəni özümüzdən baxırıq aləmə. Mən beləyəmsə bu da belə olmalıdır. Biz bəzi vaxtlar insanlara nə istəyirik? Mən fikirləşdiyimi o da fikirləşsin. Mən etdiyimi o da etsin. Mən hiss etdiyimi o da hiss etsin. Bu mümkün olmayacaq. Gözlənti səhv gözləntidir. Doğrudan böyük gözləntimiz var insanlardan bizim. Aləmi də bərbad günə qoyan bu gözləntilərin böyük olması. Mən biraz icazə verin, mövzudan biraz çıxım kənara, amma tez daxil olacağım inşallah mövzuya. Çox əhəmiyyətli bir mövzuya daxil olmuşam. Hətta deyərdim, insan xoşbəxtçiliyin açarlarından birini deyirəm sizə. İnsan xoşbəxt olmaq istəyirsə, bu açara ehtiyacı var. O açar hansı açardır? Bizim insanlardan gözləntimiz azalmalıdır. Xoşbəxt olmaq istəyirsiniz, gözləntin azaldı. İstəklərimizi azaldın insanlara baxışda. Nə qədər çox oldu, onu görməyəndə narahat verəcəksin həyatda. Bax, indi bir nəsə misallar çəkim. Ailə ünsiyyə, ailə münasibətlərinə mənə toxunum da. Kişi məsələn fikirləşir ki, axşam işdən qayıtacam evə. Qadın çıxacaq, həyat yoldaşım çıxacaq qabağıma. Bir, salam verəcək. İki, təbəssümdən verəcək. Üç, soruşacaq necəsən. Dörd, yeməyə gətirib qoyacaq qabağıma. Beş, çayı qoyacaq qabağıma. Beş dənə gözləndi. Evə də gəldi, gördü, heç birini eləmədi. Aləm deydi bir-birinə. Çünki gözləntilərimi ala bilmədim ondan mən. Aləm deydi bir-birinə. Mən gözləntini qaldırmışam yuxarı, gedirəm, görəm aşağı. Olur həyatım nə bərbat, narahat. Amma gözləntini sal aşağıya. Evə getməmişdən qabaq fikirləş ki, ola bilsin uşaq istəndirib onu, narahatdır, halı yoxdur, gedəcəm hətta belə fikirləri də var, biraz dərddidir, heç mənə salam da verməyəcək. Bu fikirlən gəl evə. Gəldin qapıdan, daxil oldun içəri, o sənə bir dənə salam verirsən, rahatlaşdırsan. Çünki gözləmirdin axı salam onunla. Düzdür. O sənə salam verir, deyirsən, nə yaxşı insandır, bu mənə salam verdi. Çünki gözləntiləri salmışlara sıfır ətdinə. Yüzdən düşürmüsən sıfıra. O sənə nə verdi, sənə xoş olacaqdı. Onu gözləmirdin sanma. Bu, insanların həyat ünsiyyətinə də aiddir, münasibətlərimizə də aiddir. Bəzi insanlar, məsələn, 2 gündür bir nəfərlə görüşür, bu ünsiyyət var da, 2 gündür birimizlə görüşürük. Bu ünsiyyətdən başqa şey gözləntisi var, dost gözləntisi var. Bu, elə bil ki, artıq bu dostdur. 2 dəfə salam verib, 2 dəfə çörək yiyib, bunu inan, çay içib. Bu, artıq elə düşünür ki, bu, artıq mənlə dostdur. Gözləntisi də dost gözləntisi. Daha fikirləşir ki, bu, bütün xeyir işlərdə mənə çağırmalıdır. Əgər məni çağırmırsa, demək, bu, necə oldu belə? Mənə çağırmır, güzə fikirləşir. Niyə belə elədi? Bəlkə nəsə eləmişəm bu? Mənlə niyə belə ünsiyyət qurur? Böyüdüm məsələn. Mənə hər şey demirsə, sıxılıram. Niyə mən hər şey deməməli? Mən bundan gözləntim başqadır. Axı, sənlə 2 dəfə oturub-durub çay içib bunu ilə bu gözləntə olmamalıdır ki, mənlə dost gözləntisi olmamalıdır ki, hər xeyir məclisə mənə çağırmamalıdır ki. Aşağı salın gözləntilərinizi. İstəklərinizi düşürdün. Nə qədər düşürdünüz, xoşbəxtçilik qazanacaqsınız. Məsələn, görürsən, ailədə həddə, yenə də qayıdıram ailə mövzusuna. Qaynana, məsələn, evə gəlin gələndə ondan qız münasibəti gözləyir. Yəni, qızın mənlə necə münasibət göstərəcək, gəlin də mənlə gəlirli münasibət göstərsin. Bu qaynana ilə başa düşmür, axı, bu belə olmaz, bu gözlənti çox böyük gözləntidir. Bu sənin qızındır, sənin gəlinindir. Düzdə indi, məsələn, gəlin ola bilsin, gəlbici ana. Deməyiləndir, bəyəm, ana. Ana deyir sənə, çox gözəl, hörmət edir, amma sən onun hələ anası deyilsən, başa düşməlidir ki, bu mənim gəlinimdir. Bundan qız münasibəti gözləyir, yəni qızın münasibətini gözləyir. Qızın münasibətini gözləyir, görür qızın elədiklərini bu eləmir. Məsələn, bunun qızı bir başı ağrıyan kimi, tez başına pərvanə kimi fırranır, amma gəlin görür, çox belə adı qarşılır, bu sıxılır ki, bu niyə mənlə belə deyir? Amma ondan bir yad qız münasibəti gözləsə əvvəl gündən, o bir dənə adı bir dənə soruşsa ki, ana necə oldun, yaxşı oldun, o bir dənə söz onunla rahat edəcək, həyatına xoşbəxtçilik qatacaq, həyatına rahatçılık qatacaq. Bütün ünsiyyətlərdə belədir, iş prinsiplərində, həyatımızda, inanın ki, bu sözünə diqqətlə qulaq asın, doğrudan da o həyatın xoşbəxtçiliyin açarlarından biridir. Xoşbəxt olarsınız. İşdə də elədir, iş münasibətlərində. Şərik olduğun insanla da belədir. Hətta məscidə gəlirsən, məscidə gəlmirsən maşınla, bu qədər gözlənti ilə gəlmək ki, mən gələcəm, xidmətçi qaçacaq qabağıma, üzündə belə sevinc olacaq, xidmətçi deyəcək, burada saxla, mən desəm, orada saxlayım, o deyəcək, baş üstə gedə, orada saxla, sonra biri çıxacaq qabağıma, bir dənə möhür, biri o tərəfdən çıxacaq, gəl, qardaş, gəl, burada otur. Bu qədər gözlənti ilə məscidə gəlməsən, onların birini görməyəndə sıxılacaqsan sən. O da bizim xidmətçidir, orucdur indi, biraz narahat, üzünə təbəssüm olmaz.
Bu məsciddir ya, indi məsciddən də çıxım kənara. Həyata belə baxın, həyata. Həyata baxışınızı dəyişin. Azaldın istəkləri. Çoxaltmayın. İnsanlara çox şey istəməyin. Çox şey verməyəcəklər bizə. Çox şey də verməyəcəklər bizə. Hey, qınayacaq ki, bu niyə belə, bu niyə belə, bu niyə belə. Hətta təbiətə baxışınızı dəyişin. Təbiətin də çox gözləntiniz olmasın. Bizi gözlə, əkib zahisi, əkib gözlüyü ki, mütləq yağış yağmalıdır. Yağış yağmayanı qınayır təbiəti. Təbiəti görsən, bəzi insanlar deyir də, niyə yağış yağmadı, bəzi sözlər söyləyir deyirsən. Bu qədər gözlənti olmaz ki. Bu elə bilir ki, bu aləmdə təkcə bu yaşayır. Hər şey bunun xeyrinə işləməlidir. Biz aləmdə təkcə ömrüqə hər şeydə mənim xeyrimə işləməyəcək. Bəzi şeylər mənim lehimə, bəzi şeylər mənim əleyhimə olmalıdır. Allah məni təkcə etməyib bu aləmdə. Hələ tək mənim istəklərim keçsin, qutardı, keçsin, kim nə olur olsun. Təbiətə baxışımızı da dəyişin. Allahla nisbətdə baxışımızı dəyişin. Bəzi vaxtlar biz Allahla da olan baxışımız biraz aşırıdır, həddaşmışıq. Elə bilir ki, ibadət edirsə problemimiz olmamalıdır. Biz ilahi, dindarlara özümü tutum da, namaz qılanlara özümü tutum daha doğrusu. Biz elə bilirik ki, namaz qılırıqsa bizim daha problemimiz olmamalıdır. Mən namaz qılıramsa, anamla, atamla gözəl davranıramsa da qutardı getdi. Mən Allah övladımı almamalıdır əlimdən. Niyə mənim Allah övladımı alsın əlimdən? Niyə mənim övladım xəstələnməlidir? Gün hansı həddə gəl çatdırmışıq baxışlarımızı. Sonra Allah belə eləyəndə bizə fikir yaranır bizə ki, mən niyə edim Allah belə elədi? Demiş, niyə Allah mənlə belə eləyir? O yaxşı deyə özümdə səhv axtarım tapım. Amma Allaha qınamaq həddinə gəlib çatsa pisdir. Gəlmişik, bu həddə çatmışıq. 3 gün oruç tutur, 4 gün namaz qılır, artıq başqa bir ab-hava ilə yatırdırır ki, Allah mənə bəsirət verməlidir, mən artıq insanların o batının görməliyəm. Yatanda da yatanda elə yatır ki, axşam yəni bir mənəvi yuxuda görəcəm. Belə fikirlər dəyişdi, baxı, 3 gün orucu da tuturam, isti havada da oruç tutmuşam, məsələn də, gələk mən belə olum axı, yəni Allah mənə elə şeylər verməlidir ki. Baxışlar dəyişilməsə, həyatımız qaralacaq. Həyatımız xarab olacaq, inanın mənim bu sözümə. Yüzə çatdırmayaq. Heç olmazsa 10, gözlənti olsun 10, 15. 10, 15 olsun 20 olanda sevinər. 100 olsa, 80 olsa narahat olacaq. Başa düşürsünüz? Gözlənti 100 olsa, 80 mənə ehtiram eləsələ, mən narahat olacam. Gözlənti 15 olsa, 20 mənə hörmət eləsələr, sevinəcəm ki, mənə hörmət elədilər. Gördün nə qəşən həyat değişildi? Həyata baxışın değişilir. Bu qədər istək olmasın insanlardan. Və həmçinin, biz də bu qədər şərait yaratmamalıq ki, bizdən bu qədər gözlənti olsun. Bu tərəfə gəldim indi. Mən o qədər şərait yaratmamalıyam sənə ki, sənin məndən çox gözləntin olsun. Mən xətib xütbə edirəm, da siz məndən o qədər arxayın olsun, bu hər şey deyəcək bizə, mən hər şey deməyəcəm sizə. Mən hər şey çatdıra bilmərəm. Məndən hələ hər şeyin cavabını istəyəcəm, mən verə bilmərəm o sizə. Bəzi şeylər o özünüz cavab tapmalısınız. Mən deyə bilərəm, köklü məsələlər deyə bilərəm ki, oturub fikirləşməlisən. Mənə o qədər gözləntin olmasın, mən verməyəcəm sənə bundan sonra. Çalışacağım əlimdən gələn qədər sənə xütbə eləyim, söz deyim. Amma bu təkcə mənə aid deyil. Yəni, bu xətibləri hamısı üçün deyirəm sizə ki, yəni o qədər gözləntiniz olmasın. Nöqtə bə nöqtə deməlidir mənə, bunu belə elə, bunu belə elə. O, gözləməyə bizdən. Biz deyicik, ana sözlər deyicik, köklü məsələlər deyicik, sən çıxartmalısan, nəticə, düşüncə Allah verib, düşünməlisən, təfəkkür eləməlisən, artıq nəticə çıxartmalısan sən. Biz verməməliyik sizə o qədər gözləndir, insanlar bir-birinə. Görsən, məsələn, bir nəfər gəlir, deyir, qardaş, 24 saat sənin qulluğundayam, gecə-gündüz sənin qulluğundayam. Bu boyda söz deməsən, sən onu eləyə bilməyəcəksən. Sənə gecə 3-də bir zəng gəlsə, durub gələcəksən. Gəlməyəcəksən axı. Böyütmüzən məsələni, gətirmüzən bir həddə çatdırmüzən, həmişə sənin qulluğunda ölümə gedərəm. Ölümə gedə bilmərsən sən, o həddə yarı çatmamısan sən, niyə deyirsən ölümə gedərəm? Həmişə sənin qulluğundayım, o da gedirməsən gəlir, 5 ma pul sənə görsən, alınmır, imkanın yoxdur. Biz o qapıva gətirən öz sözlərində sənin. Sən bu qədər sözlər danışmışsan, o adam deyişilir. Bu həddə gəlin çatın. İnsanlara verməyin, nə çox gözlənti verin, nə də çox gözləyin. Bunlar yarandı xoşbəxtçiliyin o. Demək olar ki, astanasındasınız, daha həyatınız rahatlaşacaq, həyatınız aramlaşacaq, gözəlləşəcək həyatınız, şirinləşəcək. Amma özünüzə nisbət başqa məsələ. Özünüzə nisbət, mən sizə tövsiyə edirəm, özünüzə nisbət başqa cür olun. Yəni, özünüzdən gözləntiniz daha çox olsun, özünüzə ya. Nə mənə də çox olsun, bilsən? Sən insanlara xidmət etsən gün ərzində, düz deyil, 20 nəfərə.
Sənin gözləntin əgər 20 nəfərə xidmət eləməyə qədər olsa özündən sevinəcəksən. Maşallah çox işlər görmüşəm. Amma yox, məsələni böyüt. Mən çox xidmət eləməliyəm. Mən nəinki məhəlləyə xidmət eləməliyəm, şəhərə xidmət eləməliyəm, ölkəmə xidmət eləməliyəm, mən dünyaya xidmət eləməliyəm. Mən bir həddə gəlib çatmalıyam ki, məndən insanlar, bütün aləm yararlana bilsin. İndi yararlana bilən insanlar, yararlanmaq istəyən insanlar. Bu həddə gəlib çatmalısın. Mən elə yaşamalıyam ki, 70 ildən ölüb, sonra ölüb getsəm belə, mən ölməməliyəm, tarixdən silinməməliyəm. Mənim izlərim olmalıdır həyatda ki, mənim bu izlərim, xeyirlərim olmalıdır ki, cəmiyyət məndən faydalansın. Mən 70 il üçün yaranmamışam. Allah məni 70 il üçün yaratmayıb, Allah məni əbədi olaraq yaradıb. Mən ölüb getsəm belə insanların qəlbinə kök tapmalıyam, kök salmalıyam, insanların qəlbinə daxil olmalıyam. Mən təkcə, məsələn, 70 ilini düşünsəm, yenə cığılzam mən. Başa düşdünüz, gözləntinizi böyüdün. Mən böyük xidmətlər eləməliyəm, nə xidmət edirəm ki? Mən əgər, bax, bugün mən xətib deyirəm sizə, mənim fikrim bu olsa ki, mən Ramilin işi budur. Cümə günləri 2000 adam yığışsın bura, mən xutbə edeyim, sonra deyim, əhsən, şükür Allah özümə, maşallah, yaxşı. Mən böyük iş görməmişim. Nədir ki bu, 2000 nədir ki? İnsan gələ böyük işlər görsün, bundan da böyük işlər görsün, xidmət edəsin cəmiyyətə, insanlara, insaniyyətə, aləmə, dünyaya. Özünüzə nisbət çoxaldın ki, gözləntinizi. Nə iş görənə deyir, azdır, azdır, azdır. İnsanlara düşürdün, özünüzə çoxaldın. Bizdə əksin olub, insanlara nisbət qaldırmışıq 100-ə, özümüzə nisbət düşürmüşük 0-a, özümüz 5 eləyəndə sevinirik, cəmaat məsələn 80 eləyəndə narahat oluruq. İndi bax, tutduz mənim bu fikrimi, özümə nisbət gözlənti çoxdur, qarşı tərəfə azdır. Bu baxışla daxil ol aləmin içinə. Gəlirəm, dua mövzusuna, narahat olun. Bu baxışla cəmiyyətin içinə daxil ol. İnsanlarda baxışın istəyin az, özündən istəyin çoxdur. Onda həyat sənə maraqlı olacaq. Daha demirsə, bu niyə belə elədi, bu niyə belə eləyir, o niyə belə eləyir. Çünki sən onu gözləmirdin ki, o sənələ kəlli gəlsin, görüşsün. Gözləmirdin gəlsin, səni öpsün. Bu mənə niyə belə baxdı? Sən gözləmirdin ki, o sənə şirin-şirin baxsın. Daha insanları qınamırsan, özlü qınırsan. Mən çox az adam görmüşəm. Həmişə mənə özümə şəxsən gəlirlər, yaxınlaşırlar. Cəmiyyət niyə belə xarab olub? Görmürəm bir dəfə məsələn. Az görmüşəm ki, bir adam gəlir özünü qınıyır ki, mən niyə belə olmuşam? Hələ hamı cəmiyyəti qınıyır, cəmiyyət. Bir özümü də qınıyır, bu cəmiyyəti üzülmənəm deyir. Mən neynəmişəm yaxşı? Görürəm, bir nəfər mənə soyuq-soyuq davranır. Deyirəm, bu niyə mənlə belə davrandı? Bu niyə belə deyir? Bir dənə sual vermirəm. Mən bəlkə nəsə eləmişəm dünənləri, bu ona görə mənə soyuq davranır. Bunu sual verən yoxdur. Hamı elə qarşı tərəfə istəyir ki, neynəsin, qınasın, indi hamının istisnaları var. İnşallah siz istisnalarını alın. Baxış bu həddə gəlir çatır. Yəni bizim baxışımız, xəsis insan kimdir? İlahi baxış nədir? Xəsis budur. Var, ehtiyacı da yoxdur, ona verir. Bizim baxış var, vermir. Biraz da düşürtdüm aşağı, aşırı baxış. Lap tənəzzül elədik. Var, başqalarına verir, amma mənə vermir, xəsisdir. Mənə vermir axı. Demək, pis insandı. Düşürtdü yalan mövzu. Dünyaya xidmət edir, mən eləmir axı. O da pis insandı, paxıl insan. Bu insanın nə idi? Çox cılız belə həyata baxışıdır. Sırf hər şeyi özü ilə güdməkdir. Bütün xeyirləri öz gözü ilə baxır, öz gözü ilə güdür. Ona görə də onun doğrudan da həyatının marağı olmayacaq. İnanın mənə, həyatın ki, qara olacaq belə insanlar. Ha, hamını qınayacaq, bütün gün onu qınayacaq, bunu qınayacaq, bu belədir, o elədir. Hələ, hey, onun bunun pulunda gözü qalacaq. Filan kəs də var, vermir. Allah xəsis deyil. Gəldim duaya. Gəldim duaya, yorulmamışsınız da inşallah, asıl danışırıq da. Səbirli olun. Ramazan ayıdır, gözəl ayıdır. Gəldim duaya, Allah xəsis deyil, buna inan. Niyə xəsis deyil? Bu, sizlə danışıram. Niyə xəsis deyil? Qəlbimizlə mənə cavab verin, bir dillə yerdən deməyim mənə içində. Ona görə xəsis deyil ki, xəsis olmağın şərtləri var. O şərtlərin heç bir Allahda yoxdur. Mən cavab verirəm sizə. Bax, xəsisliyi eləyən insan niyə xəsisliyi eləyir? Bir, ona görə xəsisliyi eləyir ki, o deyir ki, mən versəm azalacaq mülkümdən. Versəm çıxdı cibimdən də. O başa düşsə ki, versə cibindən çıxmır, xəsisliyi eləyər.
Elə sən mənə desən 5 manat versən, 100 manat verəcəm. Sən xəstəyə deyərsən, çıxartdım, elə tez verdim, 500 alım ondan. Azalmır ki, çoxaldı da. Bizdə baxış nədir? Verdim, azalır axı. Amma ilahi baxış nədir? İlahi baxış deyil, yox. Sən kiməsə vermirsən, bu cübündən çıxardırsan, o birisi cübə qoyursan. İlahi baxış budur. Siz pul verəndə bir cübünüzdən çıxardıb, o birisi cübünüzə qoyursunuz. Amma bir fərqlə ki, bu cübündə qalsa itibat olub gecə. Elə bir şey, bir də sənə deyirlər ki, fuhara gelsən filan yerdir, orada oğru var, müğayət olur. Pulara qoymuşsan, deyirsən bu cübümə. Deyir, buradan çıxardı. Deyir, niyə? Qoy bu cübə. Burada əlməmiş yanında olacaq, yaxın bu. Şalvar cübədə, düzdür. Burada köyün evin cübündə olsa, buradan rahat çəkəcəklər. Sən deyirlər, buradan çıxart, gətir, qoy bu cübə. Sən deyirsən, hə, düzdürsən, onu da qoy, qəyim qoyun bu cübə. Bu cübdə qalsa nə olacaqdı? Oğurlayacaqdı oğru. Amma bu cibimdə qalsa nə olacaq? Bu özümdə qalacaq. Allah nə deyir? Deyir, bu cibindən çıxart, obrisi cibbə qoy. Fəna cibindən çıxart, bəqa cibbə qoy. Yəni, bir şairanə danışım. İcazı verin, nərdən belə danışmaq. Yəni, itibat olan cibindən çıxart, o qalacaq ki, cibim var, əbədi qalacaq, o cibbə qoy. Allahın istəyi budur. Allahın istəyi budur. Allah çox şey istəmir ki. Ona görə Qur'an-ı Kerimdən bir dənə ayə deyim, heç bir adın ayə demirəm. Qur'an-da ayə deyim. Ha antum haulai tad'una tunfiqu fi sabilillah. Deyirsiniz, bilirsiniz kimsiniz. Allah nə gözəl deyir. Allah bizdən uzaq eləsin bu sözləri. Bizdən. Deyir, tanıtdırım insanlar, siz kimsiniz? Siz o insanlarsınız ki, deyirsiniz, ver xərc deyəcəm Allahın yolunda. Allah, ver xərc deyəcəm, söz verəm sənə. Amma fəminkum mən yəbxəl. Verirəm xəstəyə düşsən. Dünən demirdin, ver xərc deyəcəm, nə oldu? Sən idi də mənəm danışan. فَمِنْكُمْ مَنْ يَبْخَلْ وَمَنْ يَبْخَلْ فَاِنَّمَا يَبْخَلْ اَنْ نَفْسِهِ Onu da bilin, xəsis deyən, öz verirsən xəsis deyə. Mənə heç sönəmirsən, ha? Əgər bir insan bugün xəsislik edib, malının mülkünü xərcləmir, özünə ziyan deyəcək. Çünki cəmiyyətdə əgər fəqirlik yaransa, cəmiyyət fəqir cəmiyyət olsa, bu cəmiyyətin bir üzvü də mənəm. Cəmiyyət inkişaf eləməsə, mən də inkişaf edə bilməyəcəm. Mən verirəm ki, sən inkişaf edəsən. Mən bugün idarə aç, bir yer açıram, işçi götürürəm. İşçiyə pul verəm. Düzdür, sonra da özümdən öyrənirəm, mən verdim bunlara. Görünəsə nəfər dolanır. Amma bundan da tərəfi məsələ var axı. Mən vermək üçün o gələk mənə birinci versin. İşləsin, istehsal edəsin, mənə pul versin ki, mən ona verə bilim. Mən bugün o işləri görməsəm, cəmiyyət nə olacaq, tənəzzül edəcək. Cəmiyyət tənəzzül elədi, cəmiyyət inkişafdan diyansa, o cəmiyyətin bir üzvü də mənəm. Mən də görəcəm, geriləyəcəm. Allah ona görə deyir ki, yox, cəmiyyətə xeyrin deyilsin. Çünki cəmiyyətin bir üzvü sənəsən, sənin xeyrin deyidi cəmiyyətə, elə özvə xeyr verəcəksən. Özə xeyr verəcəksən, başqasına yox. Birinci xeyri özündür. Ondan sonra görə nə deyir? Və əntumul fuqara, və Allahul qəni və əntumul fuqara. Deyir, Allah ehtiyatsızdır. Elə bilər ki, ehtiyacını istəyirəm. Ehtiyacı susuz, ha. Mən sizə görə istəyirəm. Mənim heç ona ehtiyacım yoxdur. Mənim heç ehtiyacım yoxdur ki, Allah deyir. Bu birinci məsələ budur. Niyə xəsis deyilir insan? Ona görə xəsis deyilir ki, elə bilir ki, verəndə asızı yekunlaşdıran. Elə bilir ki, verəndə cibindən çıxır, qutarır. Amma dərk eləsə ki, yox, verəndə qutarmır, rahat verəcək. İkinci nədir? Niyə vermək istəmir? Ona görə vermək istəmir ki, deyir, əziyyətlə mən qazanmışam, bu rahat yiyisin. Mən əziyyətlə qazanmışam, bu niyə rahat yeməlidir? Allahda necədir? Allahda əziyyətlə qazanmaq var. Allahın mülküdür də, açıb töküb səmanı, mülkünü. Allah əziyyətlə qazan, ümumiyyətlə Allahın mülkü nəsə əlavə olunub azalmır ki, desin ki, Allah verəndə azalsın və yaxud məsələn, nəsə mülkünü artsın. Allahda belə bir şey yoxdur. O bizdədir. Verəndə məsələn, tutaq ki, mülkümüzdən indi zahirdə azalar, zahirdə çoxalar, bunlar başqa şeydir. Allahda belə bir şey yoxdur. Allah niyə xəstə eləsin ki? Elmi mən buradan danışıram, bax qardaşlar. Elmimdən sizə verirəm. Mənim elmim mənə azaldı. Sizə verirəm axı. Heç nə azalmadı. Azalan bir şey deyil. Pul deyil ki, mən verdim azalır zahirdə. Düzdür. Mən elmi sizə verirəm, heç azalmırdı məndə də. Allahda da belədir, nəsə verəndə azalmır. Nəsə verəndə azalmır. Allah nəyisə əziyyətlə qazanmayıb ki, desin ki, əziyyətlə qazanmışam deyənə neyniyim, verməyim. Bu iki səbəb, iki səbəbini saxlayıram sabahsı günə. Amma bir dənə İbrahim Peyğəmbər haqqında, görün necə İbrahimi tərifləyirlər hədislərdə. Deyir, İbrahim kim olunda? Bəzələ nəfsəhu linniran. İbrahim o kəsdir ki, cismini oda verdi. Cismini oda verdi. Və qəlbəhu lirrəhman. Ruhunu rəhmana verdi, Allaha verdi.
Ve veledehu lil kurban, evladını kurban verdi. Ve malehu lil ihvan, malını da kardeşine verdi. Elə belə xəlil olmadı ki. Malıydı verdi, canıydı verdi, ruhuydı verdi, qəlbiydi verdi. Oğluydı onu da verdi. Her şey verdi. Allah'ın adı verdi. Dedi Halilullah. Dostluq. Alemi yaradan olursan dost. Adam gibi hansı sertte çatırmış. Yaradanla dost olursan da dost necə olar? Dost sənə çətin anda koyar. O ki qaldı Allah. Allah'ın dost olursan. Verende Allah'ın dost olursan. Allah bize haqiqi dua eləməyi nəsib eləsin inşallah.